أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، bugün inşallah İmam Nevevi'nin 40 hadis kitabını öğrenmeye başlayacağız inşallah. Bugün birinci hadisi götüreceğiz inşallah. Umumən 40 hadis mövzusunda alimler çox kitablar yazıblar. Yani bu mövzuda Peygamber sallallahu aleyhi ve sellem'in zayıf hadis var. Zayıf hadis. Hadis zayıfdır. Hadiste deyilir ki, kim benim ümmetime menden 40 hadis öyrədərsə, mən ona qiyamət günü şefaatçi olarım. Ve bu hadis zayıfdır ve bu hadisi İmam Nevevi de müqəddiməsində qeyd eləyir ve həmçinin qeyd eləyir ki, hadis zayıfdır ve onun da 40 hadis kitabını yazma səbəbi bu zayıf hadis deyil. Veyahut da bu zayıf əsər deyil. İmam Nevevinin Peygamber sallallahu aleyhi ve sellem'in adından bu kitabı yazmasının səbəbi olarak İmam Nevevi deyir ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allah subhanahu teala o kəsin üzünü nurlu etsin ki, məndən hədisi olduğu kimi eşidər və əzbərləyər və digərlərinə öyrədər. Və həmçinin Peygamber sallallahu aleyhi ve sellem deyir ki, məndən hədisi eşidənlər onu eşitməyənlərə danışsınlar. Yəni Peygamber sallallahu aleyhi ve sellem'in eşidənlər eşitməyənə Peygamber sallallahu aleyhi ve sellem'in hədislərini danışsınlar. 40 hədis mövzusunda yazılan, səhv eləmirəmsə 13 tane alim 40 hədis mövzusunda kitab yazıblar. Və yazılan kitablar hamısı bir mövzunu əhatə edib. Məsələn, kimisi cihad babında yazıb 40 hədis, kimisi zahidlik babında, kimisi müxtəlif bablarda yazıb. Ancaq İmam Nevevi rahimehullah bir babda, bütün babları əhatə edən hədisləri toplayıb. Yəni bütün mövzuları əhatə edən hədisləri toplayıb. Və bu hədislər, bu 40 hədislər kitabının arasından da Allah Subhanahu taala İmam Nevevinin kitabına bərəkət verib və insanlar onu qəbul ediblər. Və insanlar arasında geniş yayılıb və İmam Zəhəbi rahimehullah deyirdi ki, İmam Nevevinin yadına salanda deyirdi ki, mənə maraqlıdır, kaş bilsəydim ki, İmam Nevevi Allaha necə dua eləyirdi ki, Allah Subhanahu taala onun kitabına bu qədər bərəkət verdi. Hətta İmam Nevevinin 2 dənə kitabı var ki, yəni demək olar ki, hər bir müsəlmanın evində var. Bir 40 hədis kitabıdır, bir də ki, Riyadus Salihindir. Və İmam Nevevi çox yaşamayıb, yəni 43 il yaşayıb. Həmçə rəvayətə görə İmam Nevevi öləndən sonra onun anası kitablarını miniklərin üzərində daşıyırmış. Yəni Allah Subhanahu taala onun ömrünə nə qədər bərəkət verib ki, yəni 43 il yaşayıb və o qədər kitab yazıb. Yəni ümmətə o qədər fayda verib. Və həmçinin bu 40 hədis kitabında burada olan hədislər, alimlər deyir ki, bu hədislərin bəziləri bütün İslam dinini əhatə eləyir, bəziləri dinin yarısını əhatə eləyir və bəziləri də dinin üçdə birini əhatə eləyir. Həmçinin İmam Əhməd rahimehullah deyir ki, 3 dənə hədis var ki, bütün din o 3 hədis üzərində qurulub. Hansı hədislərdir? Birincisi, əməllər niyyətə görədir hədisidir. İkincisi, Ayşə radiyallahu anhənin kim yəni, İslamdan olmayan bir əməl edərsə, onun əməli rədd olunar hədisidir. Üçüncüsü də haram da bəllidir, halal da bəllidir hədisidir. Və o 3 hədisin 3-ü də İmam Nəvəvinin 40 hədis kitabında var. Və İmam Nəvəvi rahimehullah deyir ki, bu 40 hədisi tərtib edərkən çalışdım ki, hədislər hamısı səhih olsun və hədislərin əksəriyyətini də səhih Buxari və səhih Müslimdən götürüb. Və həqiqətən də bu hədislərin şərhini öyrənmək və bu hədisləri əzbərləmək hər bir elm tələbəsi üçün lazım olan bir şeydir. Və Şeyx Abdurrazzaq Hafizahullah 2 dənə maraqlı qissə danışır. Deyir ki, mən deyir, məsciddə dərs keçirdim, 40 hədisi keçirdim və mənə bir fəhlə yaxınlaşdı. Və fəhlə mənə dedi ki, mən də sizin dərsə qoşulmaq istəyirəm. Deyir, mən artıq 7 hədis keçib bitirmişdim. Deyir, mən ona dedim ki, icazə verirəm qoşulmağa bir şərtlə ki, sən də o 7 hədisi əzbərləyərsən. Və fəhlə razı olur və 7 hədisi əzbərləyir, gəlir. Şeyx Abdurrazzaq deyir ki, 40 hədisin şərhini bitirəndən sonra fəhlə mənə yaxınlaşdı və dedi ki, mən artıq özümü alim hiss edirəm. Deyir, mən səbəbini soruşanda dedi ki, İşdə deyir, hər hansı bir dini mübahisə olanda, hər hansı bir mübahisə olanda deyir və mən bu 40 hədisdən onlara cavab verirəm və onlar məni alim zənn eləyirlər. Həmçinin şeyx başqa bir qissəni deyir ki, deyir, Afrikadaydım və deyir, olduğum ölkədə insanların problemləri çox idi. İstər əqidə problemləri, istər mənhəc problemləri, istər dünyavi problemləri, ailə problemləri və s. Deyir ki, hər kəs mənə bir problemlərlə gəlirdi və deyir, mən bu problemləri
hamısını 40 hədis kitabından, İmam Nevevinin 40 hədisindən bir hədis deməklə və yaxud da bir neçə hədis deməklə o problemləri həll edirdim onlar arasında. Bu 40 hədis kitabında birinci hədis Ömər bin Xattabın hədisidir radiyallahu anhu ki, an əmiril müminin Əbi Hafsın Ömər bin Xattab radiyallahu anhu qal müminlərin əmiri Hafsa radiyallahu anhənin atası, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem zövcəsi və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellem qaynatası Ömər bin Xattab radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən eşitdim ki, belə deyir. İnnəməl əmalu bin niyyət. Əməllər yalnız niyyətlərə görədir. Yəni əməllər ancaq niyyətlərə görədir. Və innəmə li kulli mri'in mə nəvə. Və insana da yalnız niyyət etdiyi qalacaq. Fə mən kənət hicratuhu ilallahi və rasulihi fə hicratuhu ilallahi və rasulihi. Və mən kənət hicratuhu lidunya yusibuhə əv imraətin yankihuhə fə hicratuhu ilə mə həcərə iləkdir. Kimin hicrəti Allah və rasulu üçündürsə, onun hicrəti Allah və rasulu üçündür. Və kimin də hicrəti dünya malı üçündürsə və yaxud da hansısa qadınla evlənmək üçündürsə, onun da hicrəti hicrət etdiyi şeyə görədir. Və hədisin birinci hissəsinə görə, ümumiyyətlə hədis haqqında, yəni bir çox alimlər öz kitablarını bu hədislə başlayırlar. Hətta İmam Buxari rəhməhullah öz səhih kitabını bu hədislə başlayır. Həmçinin Abdurrahman bin Mehdi rəhməhullah deyir ki, mən deyir, şəri məsələlər haqqında kitab yazsaydım, bütün fəsilləri bu hədislə başlayırdım. Niyə? Çünki bütün əməllər niyyətə görədir. Yəni, insan bir əməl eləyəndə niyyət eləməsə, onun əməli qəbul deyil. Fərqi yoxdur, nə əməl olsun. Məsələn, istər namaz qıl. Gəldin, təkbir elədin, namaz qılırsan və niyyətin yoxdur. Bu əmələ görə savabı yoxdur. Və yaxud ümrəyə gedirsən, həccə gedirsən, niyyət eləmirsən, niyyətin yoxdur. Bu əmələ görə savabı yoxdur. Yəni, bütün əməllərin, bütün əməllərdən savab qazanmaq üçün yəni, sənin niyyətin olmalıdır. Bütün əməllərin başlanğıcı niyyətdir. Sonu isə İmam Buxari rəhməhullah öz səhih kitabını bu hədislə başlayır və sonuncu hədisdə öz səhih kitabında Peyğəmbər sallallahu əleyhi və səlləm hədisidir ki, deyir, iki kəlmə var ki, dilə yüngüldür, rəhmana sevimlidir və qiyamət günü tərəzidə də ağırdır. Subhanallahi və bihamdihi, subhanallahil azim. O hədislə bitirir. Yəni bu da deməkdir ki, əməllər niyyətlə başlayır və sonda tərəziyə qoyulmaqla, qiyamət günü tərəziyə qoyulmaqla bitir. Yəni önəmli olan əməlin səndən qəbul olmasıdır. Necə ki Allah Subhanahu taala Qurani Kərimdə deyir ki: "Əllazi xalaqal mauta vəl hayata liyabluwakum ayyukum ahsanu amala." Deyir ki, əməl baxımından hansınızın daha yaxşı olduğunu sınamaq üçün həyatı və ölümü yaradan odur. O da Allah Subhanahu taala demir, ha, əməl baxımından hansınızın çox əməl etdiyini sınamaq üçün. Ola bilər ki, sən çox əməl eləyə bilərsən. Amma şərt deyil, şərt odur ki, yaxşı əməl. Yaxşı əməl nədir? Fudeyl ibn İyad deyir ki, bu ayədə deyir, yaxşı əməl odur ki, səmimi olasan və əməlin doğru olsun. Səmimi olmaq nədir? Yəni, əməlin ixlaslı olsun, Allah üçün olsun. Eləyəndə sırf Allah rızası üçün eləyəsən və doğru olmaq nədir? Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olasın. Çünki əməllərin qəbul olması üçün ixlaslı olmaq və sünnəyə tabi olmaq şərtdir. Və həmçinin Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, "Və mə umiru illə liya'budullaha muxlisina lehuddin." Deyir ki, onlar yalnız dini Allaha xas edərək, yəni ixlaslı şəkildə ibadət olunmağa əmr olundular. Həmçinin İmam Şafii rəhməhullah bu hədis barəsində deyir ki, bu hədis, yəni Ömər rəziyallahu anhdan gələn bu hədis deyir, dinin üçdə biridir və yaxud da elmin üçdə biridir və fiqh fəslinin 70 babını əhatə edir. Bu hədis haqqında İmam Şafii rəhməhullah deyir. Əməllər niyyətə görədir tərəfinə baxanda. Yəni bir insan əməl eləyir. Yəni o əməlindən, o əməlindən savab qazanmaq istəyirsə, orada sırf Allah üçün niyyət eləməlidir. Fərq yoxdur, insan ibadət eləyir və ya da mübah əməl eləyir. Məsələn, ola bilsin ki, insan mübah əməlindən savab qazanır. Yemək kimi, yatmaq kimi və s. Məsələn, insan yatır ki, işə namazından sonra yatır ki, həm Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə əməl etsin ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vitirdən sonra yatmaq Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabe olmaqdır. Həmçinin də məsələn niyyət eləyir ki, tez yatıram ki, gecə namazına oyanım vaxtında gecə namazı qılan, fəciri rahat qılan və onun yuxusu onun üçün ibadətdir. Məsələn, ancaq insan yorulub, yəni adət üzrə yatırsa, heç bir niyyəti yoxdursa, o zaman ona görə əcir qazanmır. Həmçinin yemək yemək. Məsələn, insan yemək yer ki, ibadətlərdə güclü olsun, itaətdə güclü olsun və o yeməyi yeməsi onun üçün ibadətdir və ona görə savab qazanır. Yox, əgər
insanın iştahı çəkir yeyirsə, heç bir niyyəti yoxdursa, ona görə də o savab qazanmır. Və insan riyadan uzaq olmalıdır. Ümumiyyətlə, Allah üçün edilən əməllər iki qismə bölmək olar. Birinci qism odur ki, yəni, o əməllər sırf Allah üçün edilir və qarşılığında heç bir dünya mənfəəti güdmək olmaz. Və bu da şəriət əməllərinin çoxluğunu təşkil edir. Necə ki, namaz qılmaq, oruç tutmaq və s. bunlar sırf Allah üçün olur. Yəni, bu əməllərin müqabilində dünya mənfəəti güdmək olmaz. Ancaq elə əməllər var ki, onun qarşılığında həm Allah rızası üçün, həm də dünya müqabili gözləmək olar. Necə ki, Peyğəmbər s.ə.v. deyir ki, kim istəyərsə ki, Allah onun ruzisini artırsın və ömrünə bərəkət versin, qoy qohumluq əlaqələrini gücləndirsin və yaxud da qohumları ilə əlaqə saxlasın. Yəni, insan qohumları ilə əlaqə saxlayarkən həm ahirət savabı uma bilər bunun qarşılığında, həm də ki, ömrünün artmasını və yaxud da ruzisinin bol olması savabını onu uma bilər. Və həmçinin insan niyyətinə riya qatmamalıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah subhanahu taala quldan yalnız onun rızası üçün edilən əməli qəbul edir. Yəni, sırf Allah rızası üçün edilən əməli qəbul edir. Yəni, riyakarlıq olmamalıdır. Riyakarlıq da üç qismə bölək. Ümumiyyətlə, əməl deyəndə nə nəzərə tutulur? Əməlin üç növü var, düzdür. Qəlb əməlləridir, dillə olan əməllərdir, bir də ki, əzalarla olan əməllərdir. Və bütün əməllərin üç növünün üçü də niyyətə görədir. Həm qəlb əməlləri, həm dillə olan əməllər, həm də əzalarla olan əməllər. Və riyanı da üç qismə bölək. Məsələn, biri var ki, riyakarlıqda, məsələn, insan ibadət əsnasında niyyətini dəyişir və onu məxluq üçün eləyir. Məsələn, namaz qılmağa niyyət eləyir, amma namazın əsnasında niyyəti dəyişir və onu, yəni ona baxan adam üçün eləyir. Bu, onun niyyəti bütünlüklə puç olur. Yəni, sən namaz qılırsan, Allah üçün başlayırsan, amma kimsə sənə baxır deyə namazını onun üçün gözəlləşdirirsən. Namaz puç olur. İkincisi, insan namaz qılmağa qalxır və bu barədə hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə deyir ki, sizin üçün gizli şirkdən qorxuram. Səhabələr deyir ki, ya Rasulullah, gizli şirk nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, şirkdir, deyir. Kişi deyir, namaz qılmağa qalxar və kimsə ona qıraqdan baxır deyə namazını gözəlləşdirər. İkinci necə olur? İnsan ibadət eləyir, ibadətin əsli ixlasla başlayıb. Məsələn, namaz misal seçək. Və kimsə ona baxır deyə ziyadə eləyir. Yəni, artıq şeylər eləyir namazda. Məsələn, rükuda 3 dəfə Subhanə Rabbiyəl Azim deməkdən 5 dəfə deyir. Üçünü Allah üçün deyir, ikisini də ona baxan adam üçün artırır. Bu zaman onun, yəni, əməlin əsli, o 3 dənə Allah üçün dediyi, o qəbuldur, amma artıq dediyi o iki dənə qəbul deyil, o riyakarlıqdır və şirkdir. Yəni, Allah şərik qoşmuş olur. Üçüncü növdə isə insan hər hansısa bir salih əməl eləyir Allah üçün. Əməl eləyir, bitir və bir müddət sonra buna həmin əmələ görə riyakarlıq gəlir. Və inşaallah ki, yəni bu riyakarlıq onun əməlini puç eləmir, çünki əməlin əsli ixlasla idi. Və hədisin ikinci hissəsində Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, وَإِنَّمَا لِكُلِّ مْرِئِمْ مَانَوَ Deyir ki, hər kəsə niyyət etdiyi şey qalacaq. Yəni, birinci sözlə ikinci söz zahiran bir-birinə bənziyə bilər ki, yəni, əməllər ancaq niyyətə görədir və insana ancaq niyyət etdiyi şeylər qalacaq. Yəni, əməllər niyyətə görədir, əməllərin doğru olub-olmaması üçün niyyətin doğru olub-olmaması şərtdir. Yəni, niyyət doğru olmalıdır ki, əməl səndən qəbul olunsun və o əmələ görə savab qazanasan. İkincisi, insana yalnız niyyət etdiyi şey qalacaq. Yəni, insan niyyətindən dolayı ya savab, niyyətinin doğru olmasına görə ya savabını qazanır və yaxud da niyyətinin pis olmasına görə də Allahdan əzabını qazanır. Və yaxud da günahı qazanır və yaxud şirki qazanır. Yəni, doğrusunu Allah bilir. Həmçinin hədisin 3-cü hissəsində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Fəmən kənət hicratuhu ilallahi və rasulihi, fəhicratuhu ilallahi və rasulihi." Deyir ki, "Kimin hicrəti Allah və Rəsuluna olarsa, onun hicrəti Allah və Rəsulu üçündür." Yəni, hicrət nə deməkdir? Hicrət tərk eləmək sözündəndir və yaxud da hicrət etmək sözüdür. Bizim dildə də hicrət etmək deyirik ona. Yəni, İslam şirk diyarından İslam diyarına köçməkdir və yaxud da dinini yaşaya bilmədiyin yerdən dinini yaşaya bildiyin yerə köçməkdir və yaxud da dini yaymaq üçün, Peyğəmbər s.ə.v-in sünnəsini müdafiə eləmək üçün, Peyğəmbər s.ə.v-in sünnəsini yaymaq üçün bir yerə köçməyin deməkdir. Bu hicrətdir. Ancaq
İslam ölkəsindən küfr ölkəsinə köçmək hicrət deyil. Yəni bunun əksidir hicrət. Yəni küfr ölkəsindən İslam ölkəsinə keçmək hicrətdir və hicrət də hər bir müsəlmana vacibdir. Yəni hicrət eləmək hər bir müsəlmana vacibdir. Yəni küfr ölkəsində yaşayan hər bir müsəlmana vacibdir ki, İslam ölkəsinə hicrət eləsin. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, və kimin də hicrəti dünya üçün olarsa və yaxud da qadın üçün olarsa, onun hicrəti hicrət etdiyi şeyə görədir. Yəni hədisin birinci hissəsində Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, kimin hicrəti Allah və Rəsul üçündürsə, onun hicrəti Allah və Rəsul üçündür. Amma ikinci hissədə dünya malı üçündürsə və qadın üçündürsə, Peyğəmbər sallallahu aleyhi və səlləm demədi dünya və malı və qadın üçün olar. Dedi ki, hicrət etdiyi şeyə görə olar. Burada iki dənə fayda var. Birincisi odur ki, yəni onlar o qədər aşağıdılar ki, dünya o qədər aşağıdır ki, Allah Subhanahu onu ikinci dəfə zikr eləmədi. İkinci fayda odur ki, niyə zikr olunmadı? Çünki dünya yalnız qadın və maldan ibarət deyil. Yəni başqa şeyə görə də insan hicrət edə bilər. Yəni yalnız mal və evlənmək şərt deyil. İnsan haram şeylərə görə də hicrət edə bilər. Küfr şeylərə görə də hicrət edə bilər, Allah qorusun. Yəni hər şey, yəni dünya genişdir. Yəni insan hər şeyə görə hicrət edə bilər. Amma insan Allah üçün hicrət edəndə, yəni onun hicrəti Allah üçündür. Və yaxud da Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini yaymaq üçün hicrət edəndə, yəni onun hicrəti Allah üçündür və bu o hicrətinə görə savab qazanır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur, daha geniş anlamaq üçün məsələni, bu hədisi deyə inşallah, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, deyir, kimin məqsədi axirəti qazanmaq olarsa, Allah subhanahu taala onun varını qəlbində yerləşdirər. Və o hər şeyə qani, Allahın ona verdiyi hər şeyə qani olar və Allah da ona yazdığı malı ram olunmuş şəkildə ona yetirər. Və kimin də məqsədi dünyanı qazanmaq olarsa, Allah Subhanahu taala onun yoxsulluğunu iki gözü arasında eləyər. Yəni iki göz arasında eləyər nədir? Yəni insan heç nəyə qani olmur. Baxmayaraq ki, var dövləti var, nəyi var, nəyi var, amma insan heç nəyə qani olmur. Həmişə istəyir ki, artıq olsun, artıq olsun, artıq. Ona heç nə bəs eləmir. Yəni kimin də məqsədi dünya olarsa, Allah onun kasıblığını gözləri arasında edər, onun işlərini dolaşığa salar və dünya malından da yalnız onun qədərinə nə yazılıbsa, ona o da verilər. Yəni insanın qədərində dünya malından nə varsa, o veriləcək. Yəni baxırsan ki, adamlar var ki, gecə gündüz işləyirlər. Amma heç nə bir şey qazana bilmirlər. Amma adamlar da var ki, ümumiyyətlə işləmirlər və yaxud da çox az işləyirlər, amma o birindən yaxşı yaşayırlar. Niyə? Çünki Allah Subhanahu taala hər kəsə öz ruzisini yazıb və Allah Subhanahu taala hikmətlidir. Heç kimə zülm eləmir. Yəni bəzi insanlar var ki, bu şeydən şikayət edirlər. Hətta müsəlmanlar belə, Allah qorusun, yəni bu Allahdan şikayətə gətirib çıxara bilər. Allah Subhanahu taala hikmətlidir və ruzini də insanlar arasında bölüb və bunda da hikmət var. Allah Subhanahu taala Qurani-Kərimdə nə deyir? Deyir ki, وَلَوْ بَسَطَ اللَّهُ الرِّزْقَ لِعِبَادِهِ لَبَغَوْا فِي الْأَرْضِ وَلَكِنْ يُنَزِّلُ بِقَدَرٍ مَّا يَشَاءُ. Deyir ki, əgər Allah bütün qullarına ruzini bol şəkildə versəydi, yer üzündə fəsad törədərdilər. Yəni Allah Subhanahu hər kəsə öz ruzisini verib. Və həmçinin niyyət barəsində sələflərdən bəzi sözləri zikr eləyək. Abdullah ibn Mübarək rahimehullah deyir ki, deyir ki, ola bilsin ki, niyyət kiçik bir əməlin savabını qat-qat artırsın. Və ola bilsin ki, niyyət böyük bir əməlin savabını azaltsın. Və həmsinin Yahya ibn Kəsir rəhməhullah deyir ki, niyyətin mahiyyətini öyrənin, çünki onu öyrənmək əməlin mahiyyətini öyrənməkdən daha əhəmiyyətlidir. Həmsinin Sufyan Əs-Səvri rəhməhullah deyir ki, islah etdiyim əməllər arasında mənə ən çətin olanı niyyət oldu. Yəni insanın niyyətini islah eləməsi çox çətindir. Niyyət tez-tez dəyişir. Yəni sən nə qədər istəyirsən ixlaslı olasan, nə qədər istəyirsən Allah üçün olsun, həmişə niyyət dəyişir. Yəni ora riya qarışır. Yəni insan özünü həmişə gözləməlidir ki, əməli puç olmasın. Və həmçinin sələflərdən demişdilər ki, əməllər yalnız üç şeylə islah olur. Birincisi Allahdan qorxmaq, gözəl niyyət etmək və sünnəyə müvafiq iş görmək. Və Allah Subhanahu taala bizim də niyyətlərimizi islah eləsin, bizi də ixlaslı qullardan eləsin. Bizim də əməllərimizi şirkdən, riyadan təmizləsin və Allah Subhanahu taala bizi eşidib faydalı olanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.